Deməli, gördüyünüz bu əti bu günləri mənə Yasamal rayon Jekindən çağırdılar, zəng etdilər daha doğrusu və orada qurban payım olduğunu qeyd etdilər və oraya yaxınlaşmağımı istədilər. Yaxınlaşdım və oradan götürdüyüm, baxın bu ət, baxın ətin alına. Yəni, normal insan həqiqətən, yəni, tam sağlam bir insan bu əti yesə, yəni, ölə bilər həqiqətən. Nəinki insan, hətta heyvan belə yesə, yəni, pişik, it falan yesə, yəni, ən azından zəhərlənə bilər həqiqətən. Yəni, mən öz insanlığıma bu əti onlara vermərəm, yəni, pişiyə vermərəm, yəni, özüm qıymaram onu verməyə. Nəsə, bu gördüyümüz əti Jekdən verdilər və Jekdən əlaqə saxladım. Bildirdilər ki, yəni, onlarla bir şey deyil həqiqətən və yəni, ümumiyyətlə, onlara qurban payı gəlib və adiyyat üzrə şəhid və müharibədə yaralanan şəxslər üçün nəzərdə tutulduğunu qeyd etdilər və əti oraya götürdüm. Bu əti də hətta özləri belə üzr elədilər, əti açıb baxmadığım dedilər. Həqiqətən də ət paketli bir halda idi, paketlənmiş bir halda idi və əti ülvi adında deputatın göndərdiyim qeyd etdilər. Soyadını soruşdum, əlaqə nömrəsini soruşdum, vermədilər. Baxın, yəni, həqiqətən bu əti yemək ölüm deməkdir. Nəinki insan, hətta heyvan belə bu əti yesə, yəni, həqiqətən çox üfunətli iyi var, çox hal-hazır üfunətli iyi var. Yəni, dözülməz bilir həqiqətən, hal-hazırda yəni, üzündə maska var. Yəni, ətin iyinə az olsa qorunmaq üçün. Baxın, verilər ət. Pela.